Noyabrın 8-də Azərbaycanda 2 milyardıncı ton neftin hasil olunması münasibəti ilə təntənəli mərasim keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mərasimdə nitq söyləyib. Sonra SOCAR-ın Prezidenti Rövnək Abdullayev, 28 may Neftqaz Çıxarma İdarəsinin 10 saylı özünün rəisi Qəzim Əliyev, BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Qari Jones, Bakı Ali Neft Məktəbinin 1-ci kurs tələbəsi Mahirə Əsadova, SOCAR-ın vitse-prezidenti Xoşbəxt Yusufzadə çıxış ediblər. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının neft sənayesi sahəsində uzun müddətli səmərəli fəaliyyətinə görə Xoşbəxt Yusufzadə 1-ci dərəcəli əmək ordeni ilə təltif olunub. Dövlət başçısının ordeni Xoşbəxt Yusufzadəyə təqdim edilib. Sonda Azərbaycan neft sənayesinin tarixinə həsr edilən video çarx nümayiş olunub. Şəfiqə Dadaşova, Nurlan Məlikzadə, 2 Sahil TV.